Amerika Birleşmiş Ştatları Kongresinin nümayəndələr palatası Ukraynaya təxminən 40 milyard dollar məbləğində əlavə yardımın ayrılması haqqında qanun layihəsini təsdiqləyib. 368 kongresmen təşəbbüsün lehinə, 57-si isə əleyhinə səs verib. Qanun layihəsi yuxarı palata tərəfindən təsdiq olunarsa, imza üçün Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden'ə göndəriləcək. Sənəd Kiyevə hərbi, iqtisadi və humanitar yardım üçün vəsaitin ayrılmasını nəzərdə tutur. Amerika Birləşmiş Ştatları mediasının məlumatına görə, qanun layihəsi Ukrayna silahlı qüvvələrini və milli təhlükəsizlik qüvvələri üçün təlim, avadanlıq, silah, maddi texniki dəstək, təchizat və xidmətlər daxil olmaqla 6 milyard dollar təhlükəsizlik yardımı, o cümlədən qaçqınlara dəstək üçün 900 milyon dollar nəzərdə tutur. Eyni zamanda 8,7 milyard dollar iqtisadi yardım göstərmək və Ukraynada ictimai xidmətlərin işini maliyyələşdirmək, 5 milyard dollar isə Ukrayna və dünyanın digər ölkələrinə ərzaq yardımı üçün nəzərdə tutulub. Bundan əlavə Avropadakı Amerika Birləşmiş Ştatları qoşunlarının gücləndirilməsinə 3,9 milyard dollar ayrılacaq. Qanun layihəsində nəzərdə tutulan vəsaitin təxminən 8,7 milyard dolları Ukraynada təcili ehtiyacların ödənilməsi üçün iqtisadi dəstək fonduna yönəldiləcək.